Salam, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəzər Aktual efirdədir. Artıq bütün dünya koronavirus pandemiyasının təhdidi altındadır və bütün dövlətlər öz qüvvələrini məhz bununla mübarizəyə səfərbər edib. O cümlədən də Azərbaycan. Təsadüfi deyil ki, cənab prezidentin bugün Azərbaycan xalqına ünvanlanan Novruz təbrikində də nitqinin əhəmiyyətli bir hissəsi məhz koronavirusla mübarizəyə həsr olunmuşdu. Biz de bugün studiyamızın qonaqlarıyla koronavirusla mübarizə tədbirləri və xüsusilə də vətəndaş məsuliyyəti ilə bağlı məsələlərdən danışacağıq. Qonaqlarımız isə millət vəkilləri Jalə Əliyeva və Soltan Məmmədovdur. Hoş gəlmisiniz. Təşəkkür edirəm. Jalə xanım, əslində cənab prezidentin bayram təbriki nitqində bu məsələyə xüsusi yer verməsi və dövlət başçısının səviyyəsində bu məsələyə bu qədər əhəmiyyət verilməsi problemin nə qədər ciddiliyindən, təhlükənin, riskin nə qədər böyüklüyünə xəbər verir. Təşəkkür edirəm. Əvvələ mən də bütün tamaşaçılarımızı salamlayıram və bu günlər əziz günlərimizdir. Bu bayram münasibəti ilə hər bir tamaşaçımızı, hər bir azərbaycanlını təbrik etmək istəyirəm. Və bugün deməli söylədiyiniz kimi ölkə prezidenti cənab İlham Əliyevin ölkə xalqına, azərbaycanlılara bayram təbrikində əhəmiyyətli bir yerdə bu bəlanın, bu ümumi dünya bəlasına, bəlası ilə bağlı, pandemiya ilə bağlı irəli sürdüyü fikirlər əlbəttə ki, bir mənalı olaraq bunu deməyə əsas verir ki, həqiqətən bu problemin ətrafında ciddi şəkildə düşünməyə dəyər. Biz əlbəttə ki, bu problemin, bu pandemiyanın hələ daha əvvəlki deyək ki, mərhələsində, hələ epidemiya formasında ikən bütün dünyada gedən önləyici tədbirlər və eyni zamanda Azərbaycanda da bu sahədə aparılan işlər, fəaliyyətlər haqqında artıq son dövrlərdə davamlı olaraq vətəndaşlara məlumat veririk və başladığı gündən bugünə qədər təqribən 2 aydan artıq bir vaxt keçir. Xüsusilə də son zamanlarda, son bir neçə həftə ərzində bütün dünya sanki daha da çox sirkələnməyə başlayıb, daha da çox önlənmə tədbirləri alınmağa başlayır və Azərbaycanda da bir daha deyirəm ki, həyata keçirilən bu sahədə bütün tədbirlər birinci növbədə Azərbaycan vətəndaşının stabilliyi, Azərbaycan vətəndaşının sağlamlığının qorunması və ümumi cəmiyyətdə stabilliyin təmin olunmasına deməli, xidmət edən addımlardır. Və cənab prezidentin bu günkü çıxışı da bir daha onu göstərir ki, belə deyək də, şükürlər olsun ki, hələlik bu xəstəlik Azərbaycana çox güclü bir şəkildə yayılmamış olsa da biz hələlik deyirik, çünki bu elə bir xəstəlikdir, elə bir virusdur ki, bunun qarşısında deyək ki, əvvəlcədən nə isə demək, nə isə hesablamaq mümkün deyil və getdikcə də artan şkala üzrə getdiyinə görə, artmaqda olduğuna görə düşünürük ki, yəqin ki, yaxın vaxtlarda bunun akvatoriyası, həcmi də daha da artacaqdır və bununla bərabər dövlətin də gördüyü tədbirlər getdikcə güclənir və prezidentin də çıxışında xüsusilə bu qeyd olunurdu və vətəndaşlarımız ayıq-sayıqlığa çağrılırdı. Vətəndaşlarımız həm ajataja panikaya yol verilməməsinə, həm də eyni zamanda bu problemin belə deyək ki, əl-ələ verilərək, hər bir vətəndaşımızın həmrəyliyi ilə aşılması üçün prezident səviyyəsində çağırış edildi. Mən bunu belə bu şəkildə adlandırardım. Və görülən bütün tədbirlərin də arxasında bu günlər ərzində sadəcə bir, belə deyək ki, böyük bir amil dayanır bizim nəzərimizdə. Vətəndaşı dərindən düşünən dövlət. Və əgər bugün deyək ki, çox böyük məhdudiyyətlər qoyulursa, hətta hərəkətdə məhdudiyyət qoyulursa, bilirsiniz ki, bugün səhərdən Bakının giriş çıxışları bağlandı, Abşeron yarımadası, Sumqayıt şəhəri və durmadan əhaliyə çağırışlar edilir və əminik ki, bütün bu çağırışlar, bütün bu tədbirlər xalqımız tərəfindən, vətəndaşlarımız tərəfindən alqışlanır, təqdir edilir. Çünki bir daha sağlam düşüncəli vətəndaş bunu anlayır ki, görülən bütün işlər, atılan bütün tədbirlər vətəndaş üçündür, vətəndaş cəmiyyəti üçündür, ailələrimiz üçündür. Və əminik ki, dövlətin gördüyü bu təxirə salınmaz tədbirlərə xalqımız da adekvat bir şəkildə cavab verəcəkdir. Və biz bu problemi, bu bəlanı vətəndaş dövlət həmrəyliyi ilə birlikdə aşa biləcəyik. Bizim əminliyimiz bundan ibarətdir.
Sultan Bey, Cənab Prezidentin de nitkinde xüsusi toxunduğu meselelerden biri ondan ibaret idi ki, dövlət bu istiqamette elinden gelen her bir işi görür. Yani bütün resurslarından istifadə ederek buna karşı mübarizəni aparır. Aslında yerleştiğimiz coğrafyaya bakmayarak ki, canımızda, qonşumuz İranda bilirsiniz hansı həddə çatmışdı. Məhz bu görülən çevik ve vaxtında tədbirlerin sayesinde Azerbaycan'da hal-hazırda bu aşağı səviyyədədir. Ama dövlətin gördüyü tədbirlerin effektivliyi birbaşa vətəndaş məsuliyyətindən asıldı. İstərdim bir qədər bununla bağlı danışıq. Təşəkkür edirəm. Mən öz növbəmdə bütün Azərbaycan xalqını, hər birinizi Novruz bayramı münasibətlə təbrik etmək istərdim. Hər bir bayramda olduğu kimi bu bayram da bizi həmrəliyə çağırır. Və mən əminəm ki, bu istiqamətdə biz xalqımızla birlikdə, hər bir vətəndaşımızla birlikdə dövlətimizə dəstək olaraq bütün bəşəriyyət üçün bir bəlaya çevrilmiş bu koronavirus xəstəliyi mübarizədə qalib gələcəyik. Siz çox düzgün buyurdunuz, biz bu görülən işlerin önündə mütləq qaydada vətəndaş rolunu yüksək qiymətləndiririk, hər yerdə qeyd edirik. Lakin mən hər bir yerdə qeyd edirəm bunu, son aylar ərzində dövlət tərəfindən görülmüş işler, atılmış adımları biz beynəlxalq təşkilatlarla, eyni zamanda digər ölkələrdə görülmüş tədbirlərlə müqayisə edərək bir analiz apararkən görürük ki, hətta birinci hadisə qeydiyyatda alınmamışdan qabaq öncə Azərbaycanda hər bir dövlət qurumu səviyyəsində görülmüş tədbirlər planı bütün digər ölkələrlə müqayisə etdikdə bunu demək olardı ki, müqayisə olunmazdı. Çünki həm Milli Məclis səviyyəsində, həm operativ qərargah səviyyəsində, hər bir nazirlik səviyyəsində görülən tədbirlər, qaydalar, sərəncamlar heç bir başqa ölkədə bu səviyyədə həyata keçirilməmişdir. Əminik ki, əlbəttə, hər bir qurumun, hər bir dövlət qurumunun üzərində böyük bir məsuliyyət düşür. Çünki bu istiqamətdə biz hal-hazırda Səhiyyə Nazirliyi, Təbib, Gömrük İdarəsi, Sərhəd Qoşunları, bütün qurumlar səfərbər olaraq böyük bir işlər görürlər. Eyni zamanda biz, mən hal-hazırda təmsil etdim Heydərli Fondu kimi də, biz əhali ilə çox sıx işləyirik. Bilirsiniz ki, bu il bizim könüllər ilimizdir və biz bu istiqamətdə könüllərdən böyük dəstək görürük. Biz eyni zamanda fond kimi və digər beynəlxalq təşkilatlarının köməyi ilə, Ümumdünya Səhiyyə Təşkilatı ilə birlikdə çox yaxından əməkdaşlıq edərək ölkədə səhiyyə istiqamətində bütün sahələrdə dövlətimizin göstərdiyi bizə dəstəyi istifadə edərək böyük işlər görmüşük. Mən böyük məmnuniyyət və fəxr hissi ilə qeyd edə bilərdim ki, bu il bu virusla mübarizədə ölkəmizdə təmin olunmuş laborator xidmət, deyərdim ki, regionda bütün ölkələrlə müqayisədən yüksək səviyyədədir. Təkcə Bakıda deyil, həm də bizim bu dəqiqə vəziyyət bir qədər gərgin olan Cənub zonasında ən yüksək səviyyədə beynəlxalq standartlara cavab verən son bir neçə həftə bundan əvvəl Ümumdünya Səhiyyə Təşkilatının böyük bir ekspert qrupu buradaydı, Azərbaycandaydı və bizlərlə görüş zamanı ölkədəki vəziyyəti qiymətləndirərək məhz bu mübarizədə əsas komponentlərdən biri olan laborator diaqnostikanın səviyyəsini qiymətləndirərək ölkədə bütün lazımı tədbirlərin görülməsi üçün həm avadanlıqların, həm testlərin, həm də xidmətin təmin olunmasını bir daha sübut təsdiqləmişdilər. Lakin mən bu sayədə dövlətin gördüyü işlər, beynəlxalq təşkilatlarla əməkdaşlıq çərçivəsində qeyri-hökumət təşkilatlarının gördüyü işləri çox yaxşı analiz edərək ən əsas öndə duran məsələ əlbəttə bizim cəmiyyətin, insanların davranış qaydaları, insanların bu problemə yanaşması bu məsələ çox önəmlidir. Biz hal-hazırda həm fond kimi, həm yenə deyirəm beynəlxalq təşkilatla birlikdə xüsusilə Təbib və Səhiyyə Nazirliyi çoxlu sayda insanlar üçün müraciətlər hazırlanıb, xüsusi sənədlər hazırlanıb, qaydalar hazırlanıb. Lakin bu qaydaların icrası əlbəttə bizim hər birinin özümüzdən asılıdır. Çox sevindirici haldır ki, statistikaya baxanda bugün yoluxanların sayı və əlbəttə ən sevindirici hal ki, sağalmış insanların sayı və mən sizə qeyd edim ki, həmin o izolyasiya dedikdə, izolyasiyada olan insanlar bəzən belə bir məlumat yayılır ki, onların şəraiti. Biz müntəzəm olaraq hal-hazırda bizim fondumuzun çalışdığı könüllərlə birlikdə hər bir insanla əlaqədə oluruq, hər bir ailə ilə əlaqədə oluruq və doğrudan da görürük ki, orada lazım şərait təmin olunub və karantindən orada lazımı xidməti alan insanların sağalması onu göstərir ki, bizim addımlarımız adekvatdır. Lakin əhalinin bir qədər buna
bu rəqəmlərə, bu kiçik rəqəmlərə baxıb rahatlaşmasına mən düşünürəm ki, bir qədər tezdir. Çünki infeksiya, həmin bu virus bütün dünyada yayılır və görüləcək tədbirlər kifayət qədər çoxdur və bizim qarşımızda mən bu haqda çox danışa bilərəm. Çox böyük tədbirlər var. İstər beynəlxalq təşkilatlarla əməkdaşlıq, istər daha çox təcrübəsi olan bu infeksiyalar mübarizədə ölkələrlə bizim birgə əməkdaşlığımız bu istiqamətdə böyük planlar hazırlanır və mən bir faktı qeyd etmək istərdim ki, operativ qərargahın işçiləri, səhiyyə işçiləri bu mübarizədə heç də iş vaxtı deyil. Mən deyərdim ki, onların 24 saat işi təmin olunur. Və ona görə də həm cənab prezidentin əhaliyə müraciəti, həm son sərəncamında əlbəttə bu bizi sevindirməyə bilməz ki, bu fədakar insanlar, bu işdə öndə olan insanların qiyməti heç də hədər getmir və qiymətləndirilir. Və bizim, mən həm Milli Məclisdə çox sevindim ki, bizim deputatların çıxış zamanı dəfələrlə həmin insanların əməyi xüsusi qeyd olundu. Öndə mübarizə aparan. Bəli, bu mübarizənin ön cəbhəsində məhz bizim tibb işçiləri dayanır. Onların əməyinin dövlət səviyyəsində öz həyatlarını riskə qoyaraq. Bəli. Onun üçün mən xüsusilə onu qeyd etməz, cənab prezidentin həmin bu sərəncamı onu göstərdi ki, müntəzəm olaraq ölkəmizdə bu daimi sosial-iqtisadi inkişaf istiqamətində həyata keçirilən sosial layihələrin bir davamı olaraq bu çətin vəziyyətdə həmin xüsusi işçilərin o işçilər üçün müvəqqəti də olsa onların maaşlarının dəfələrlə qaldırılması onu göstərir ki, bu ümumi siyasi bizim sosial siyasətin bir təsdiqidir ki, doğrudan da hər bir görülən layihədə məhz hədəf insanlardır, məhz hədəf bizim vətəndaşımızdır. Tibb işçiləri, vətəndaşlar nə qədər fədakardırsa, bu işdə öz əməklərini fədakarcasına ortaya qoyursa, digər tərəfdən dövlət də o qədər onlara dəstəkləyir və sahib çıxır. Yəni, əslində, sosial dövlət anlayışının bir nümunəsidir. Bəli, vətəndaş cəmiyyəti anlayışı, sosial dövlət anlayışı. Biz zaten son zamanlarda böyük bir sosial inqilabın, sosial həyata keçirən sosial paketin hər birimiz belə deyək ki, birbaşa şahidiyik və iştirakçısıyıq və biz görürük ki, Azərbaycanda zaten elə bir təbəqə yoxdur ki, bu sosial paketdən, bu irəliləyişdən pay almamış olsun. Bu, ötən ilin əvvəlindən başlayaraq, 2019-cu ilinin başlarından başlayaraq, ard-arda atılan addımlar və cənab prezident tərəfindən imzalanan sərəncamların hər birinin arxasında Azərbaycan vətəndaşı dayanırdı, yenə də deyirəm, ailələrimiz dayanırdı, ailələrimizin bugünü və gələcəyi dayanırdı və bugün söhbətimizin mövzusu olan və belə deyək ki, bütün dünyanın gündəmini zəbt etmiş olan bu koronavirusla mübarizədə ön cərgələrə çıxan, öz həyatını, öz rahatlığını belə deyək ki, bu xəstələrə qurban verməyə hazır olan tibb işçilərimizin, səhiyyə işçilərimizin əməyinin qiymətləndirilməsi, dövlət səviyyəsində qiymətləndirilməsinin özünün də arxasında yenə dövlətin öz vətəndaşının yanında olması dayanır. Yəni, qısa bir zaman ərzində belə adekvat bir addım atılması həm də eyni zamanda böyük bir humanizm siyasətindən xəbər verir. Və cənab prezidentin bu addımı əlbəttə çox təqdir edəcəyidi və çox yüksək bir ruh yüksəkliyi ilə qarşılanıb. Həm bölgələrdə, həm Bakıda, Azərbaycanın bütün sahə, deyək ki, bölgələrində, hər bir rayonumuzda çalışan tibb işçiləri tərəfindən əlbəttə ki, böyük bir sevinclə qarşılanıb. Bu, bir daha deyirəm ki, onların əməyinə verilən dövlət qiymətidir. Yəni, onların əməyinə, belə deyək ki, onların sağaltdığı xəstələr, onların ailələri, qohumları minnətdar ola bilərlər. Amma dövlətin buna adekvat cavab verməsi və addım atması bu deməkdir ki, dövlət həqiqətən də hər bir vətəndaşının əməyini qiymətləndirir və qiymətləndirməyi bacarır. Mən yeri gəlmişkən, dünən ölkənin birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın Azərbaycan xalqına, əhalisinə müraciətini qeyd eləmək istəyirəm. Bu müraciət, bilirsinizmi, başından sonuna qədər humanizm çalarlarına bürünmüş, əsl, belə deyim ki, xanım, qadın, ana missiyasını daşıyan bir varlığın, bir böyük bir varlığın müraciəti idi. Burada hər şey var idi. Burada insanlıq tarixindən, bəşər tarixindən tutmuş
bugünümüzə qədər və sadəcə deyək ki, Azərbaycanın bugün qarşılaşdığı problem yox, ümumilikdə bütün dünyanın qarşılaşdığı problem və bu problemin çıxış yolları, bu problemdə nə etməliyik, necə etməliyik ki, belə deyim ki, daha rahat və ağrısız keçirdə bilək bu mərhələni. Bunlar hər biri sanki bir tezis şəklində Mehriban xanımın müraciətində öz yerini tutmuşdu, öz yerini almışdı və o müraciəti dinləyən, oxuyan hər bir Azərbaycan vətəndaşı da mənə elə gəlir ki, artıq qəlbində daha da bir rahatlıq tapmış oldu və bir daha əmin oldu ki, onların sağlamlığı ilə, onların ailələrinin bütövlüyü ilə, onların stabilliyi ilə, əmin amanlığı ilə dərindən məşğul olan, maraqlanan və böyük bir qayğı göstərən dövləti var, dövlət rəhbəri var və dövlət qurumları var. Həm cənab prezidentin, həm də ölkənin birinci xanımının həyata keçirdiyi siyasətin arxasında mən bunu dəfələrlə deyirəm və bu veriliş boyu da bir neçə dəfə demişəm, deməkdən usanmıram. Azərbaycan vətəndaşı dayanır, Azərbaycan vətəndaşının xoşbəxtliyi dayanır. Mirbağ xanım Əliyevanın müraciətində diqqət çəkən məqamlardan biri də ondan ibarət idi ki, xəstəliyə qarşı immunitet formalaşdırmaq olar. Amma laqeydliyə qarşı immunitet hər bir şəxs özü formalaşdırmalıdır, özünü və ətrafındakıları qorumaq üçün. Bu məsələ özü bir daha vətəndaş məsuliyyətinə, yəni verilən qərarlara vətəndaşların anlayışla qarşılanması bir tərəfə, ikinci istiqamətdə özünün təşəbbüslə çıxış etməsini göstərir. Təşəkkür edirəm. Mən çox gözəl bir məsələyə toxundunuz. Ümumiyyətlə, həm cənab prezidentin dəfələrlə çıxışı zamanı, vətəndaş nəzarəti, vətəndaşların istənilən qəbul olunmuş qərarların, qanunların icrasında onların iştirakı, vətəndaş qınağı, bu bütün məsələlərdə, bütün bu layihələrin icrasında həm cənab prezident vətəndaş məsələsini həmişə önə qoyurdu. Və mən çox sevinirəm ki, hər zaman biz öz danışıqlarımız zamanı, öz çıxışlarımızda, hətta kiçik bir ailədə uşaqlar, cavanlar, gənclər öz ailə başçılarının onlara verdiyi tövsiyələrə, onlara göstərdiyi istiqamətə həmişə baxır. Mən çox sevinirəm ki, həm dövlət başçımız, həm ölkəmizin birinci vitse-prezidentinin bu məsələdə göstərdiyi dəstək, bizə verdiyi istiqamət onu göstərir ki, biz əgər hər birimiz həmrək olsaq, bu məsələni həll edə bilərik. Bugün dünyada bu problemin analizi aparılarkən məlum olur ki, insanların davranışı, insanların bu məsələyə laqeyd yanaşmaması, insanların məhz dövlət tərəfindən müəyyən olunmuş siyasəti, strategiyanı, qaydaları tam düzgün yerinə yetirilməsi görüləcək işlərin effektivliyinə birbaşa təsir edir. Mən bir daha təkrarlamaq istərdim ki, bu yaxınlarda ölkəmizin birinci vitse-prezidenti Mehriban xanımın tapşırığı ilə, dəvəti ilə böyük bir qiymətləndirmə missiyası Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən Bakıda olmuşdur və biz onlarla danışıqlarımız zamanı bu səhiyyə sahəsində görülən həm müəyyən boş problemlər ki var, bu avadanlıqlar, bu bütün dünyada var, bu problemi heç bir ölkə gözləmirdi. Lazım olan avadanlıqların təmin olunması, testlərin təmin olunması, digər tibbi ləvazimatların təmin olunması, bu istiqamətdə görülən işlər əgər bir istiqamət kimi göstərilirdisə, insanların davranışı, insanların dövlətə inamı, insanların məhz ölkədə aparılan bu tədbirlərə olan münasibəti ən birinci yerdə qoyulurdu. Bugün də istənilən böyük inkişaf etmiş Avropa ölkələrində bu məsələnin həllində insanların davranışı birinci yerdə durur. Ona görə də biz öz çıxışlarımızda, biz öz bu tədbirlərimizdə əlbəttə vətəndaşlara müraciət edərək onların bu yaradılmış qaydalara əməl etməsinə çağırırıq. Bir əsas məsələ də ondan ibarətdir ki, biz eyni zamanda həmrəlikdən danışarkən burada səhiyyə sahəsində bizim dövlət qurumları, dövlət tibbi məsələləri var, eyni zamanda bizim özəl sektorda çalışan tibbi məsələlərimiz var. Və bugün həmin özəl tibbi məsələlərinin də məhz dövlət tibbi məsələləri ilə həmrək olub, bu müəyyən etdiyimiz qaydalara əməl etməsi çox vacibdir. Mən bu fürsətdən istifadə edib hamısına müraciət etmək istərdim ki, yəni o olan kiçik boşluqlar, əhalinin bəzən həmin bu aparılan dövlət siyasətində müəyyən olunmuş eyni bir istiqamətdən kənarlaşdırılması bu düzgün olmazdı. Çünki özəl sektorda müəyyən bir digər strategiya olduğu halda bu insanlar arasında çaşqınlıq yarada bilər. Ona görə də biz hər birimiz, hər bir vətəndaş ölkədə həm dövlət başçımızın, həm ölkənin birinci vitse-prezidentinin qarşımızda qoyduğu o düzgün siyasəti əsas tutaraq bütün səhiyyə ocaqlarında, bütün səhiyyə sektorunda olan, çalışan həkimlərimizdən kənar bütün tibb məsələlərini birgə həmrəy etməyə çağırmalıyıq. Əlbəttə, bizim çox sevindirici haldır ki,
biz bütün dövlət qurumları ilə bu dəqiqə həmin operativ qərargahda çalışarkən biz təkcə dövlət qurumları deyil, qeyri-hökumət təşkilatlarının rolunu da görürük. Beynəlxalq təşkilatların hələ də bu əldə olunmuş, bugünə qədər əldə olunmuş nailiyyət, bu statistik rəqəmlərin aşağı olması məhz həmin dövlət qurumlarının beynəlxalq təşkilatlar və qeyri-hökumət təşkilatları ilə həmrəy işləməsinin bir nəticəsidir. Bunu bütün beynəlxalq təşkilatlar sübut eləyir və bu yaxınlarda biz yenə də Heydərli Fondunun rəhbərliyi altında ölkəmizin birinci vitse-prezidentinin tapşırığı ilə biz Ümumdünya Səhiyyə Təşkilatı ilə məhz ölkədə bir neçə aylıq, 3-4 aylıq tibbi xidmətin, lazımi tibbi xidmətin təmin olunması planı üzərində işləyirik ki, bu da təkcə bugünkü durumumuz deyil, hətta risk qiymətləndirməsi aparılaraq gələcəkdə olduğu halda belə hansı işləri görməyə biz bugün düşünürük onu. Bu da onu göstərir ki, bugün görülən tədbirlər heç də bugün üçün hazırlanmış tədbirlər deyil. Birinci qeyd olunan hadisədən qabaq bizim gördüyümüz iş planı bugün də gələcəyə baxaraq hazırlanır. Ona görə sadəcə bizə bu işin görülməsində əhalinin dəstəyi, əhalinin müəyyən olmuş qaydalara əməl etməsi və əlbəttə həmrəy olması vacibdir. Jalə xanım, ümumi söhbətimizdə əsasında ən çox işlətdiyimiz ifadə həmrəy olmaqdır. Amma çox təəssüf ki, sosial şəbəkələrdə olsun, bilərəkdən və yaxud bilməyərəkdən dezinformasiyaların yayılması olur. Hətta bunu müəyyən məqamda siyasiləşdirib bir dividend qazanmağa çalışanlar da var ki, hansı ki, cənab prezident öz nitqində, bugünkü nitqində də bunu xüsusi vurgulamışdı. Bunlardan bağlı neynəmək olar? Bunlardan bağlı hansı addımlar atılmalıdır? Əslində, hörmətli həmkarım Sultan müəllimin çıxışı elə o istiqamətə yönəlir daradasa və mən elə sizin sualınızı verməsəniz də mən onu davam etdirmək istəyirdim. O fikri ki, həqiqətən də bugün vətəndaş həmrəyliyi, vətəndaş birliyi çox əhəmiyyətlidir. Və biz əslində bunu görürük. Biz sağlam düşüncəli vətəndaşımızın, sağlam mövqəli vətəndaşımızı hər gün, hər an bütün görüşlərimizdə görürük. Millət vəkilləri olaraq seçicilərimizdə görürük və dövlətin atdığı bütün addımların onlar üçün olduğunu çox yaxşı dərk etdiklərini də biz şahid oluruq. Amma nə edəsən ki, sizin də söylədiyiniz kimi, hələ də ağa-qara deməkdən çəkinməyənlər var aramızda. Hələ də, belə deyək ki, öz siyasi maraqlarını, öz dividentlərini qazanmaq üçün xalqın, insanların hisslərində oynamaq, emosiyalarında oynayaraq bununla sanki nəyəsə əldə edə biləcəklər düşünənlər var. Çox təəssüflər olsun ki, bugün onlar burada da var bizim içərimizdə, deyək ki, ölkədən kənarda da var, ölkədən kənardan idarə edilənlər də var. Biz elə bunu yeni başa vurduğumuz seçki prosesində də gördük və ümumiyyətlə ölkəmiz üçün əhəmiyyətli olan bütün proseslər zamanında, bütün belə deyək ki, müsbət addımların, tədbirlərin atılacağı bütün hadisələr əsnasında, ərəfəsində biz bu kimi qara yaxma kampaniyalarını görürük. Amma və lakin, bugün biz elə bir vəziyyətdik, yəni biz deyərkən ümumiyyətlə bütün dünyanı nəzərdə tuturan və tərkib hissəsi olan Azərbaycanımızı. Bu bir xəstəlikdir, bu belə deyək ki, düşünülmüş hansısa bir siyasi addım deyil, bu hansısa bir seçki deyil, bu hansısa dövlət tədbiri deyil ki, burada pozuculuq siyasəti həyata keçiriləsə. Bu elə bir məsələdir ki, burada bir yerdə olmamaq zaten böyük bir ayıbdır, böyük bir günahdır, böyük bir, belə deyərdim ki, qeyri-milli bir düşüncə tərzidir. Və belə bir məqamda dövlətin atdığı addımları təqdir etmək əvəzinə, bəyənmək əvəzinə və xalqı da, insanları da marifləndirmək əvəzinə tam tərsinə, mən bunu əlbəttə hamı üçün demirəm, müəyyən insanlar öz payını götürürlər əlbəttə burada, tam əksinə, əks mövqəyə çəkməyə çalışmaq, hətta bu təlaşlı, çətin məqamlarda belə buradan öz şəxsi maraqları üçün, öz siyasi maraqları üçün istifadə etməyə çalışmaq, həqiqətən də, nə bilim, yəqin ki, lüğətdə onun adı yoxdur, bir ad da vermək olmur. Yəni, bu həqiqətən elə bir məsələdir ki, burada bütün informasiya qaynaqlarımız, bütün mətbuatımız sağlam bir mövqə nümayiş elətdirərək xalqın yanında olmalıdır və dövlətin yanında olmalıdır. Dövləti ilə xalqının arasında bir körpü olmalıdır, bir vasitəçi olmalıdır sağlam mənada, sağlam marifləndirmə işləri aparılmalıdır. Çünki əhalinin çox müxtəlif təbəqələri var. Yəni, bu insanlar hər hansı bir hadisəni olduğu kimi də qəbul edə bilərlər, dolanbac yollardan da qəbul edə bilərlər və
O təbəqə insanların, vətəndaşların panikaya qapılmaması üçün, emosiyaya qapılmaması üçün müəyyən insanlar var ki, marifləndirmə işlərini aparmalıdır və bütün bunlar da əlbəttə sağlam bir şəkildə aparılmalıdır. Anladılmalıdır vətəndaşlara ki, əgər hansısa bir tədbir görülürsə, hansısa bir qadağa həyata keçirilirsə, hansısa məhdudiyyət qoyulursa, bütün bunlar bizim üçündür, bizim sağlamlığımız üçündür, bizim izolasiya olunmamız əslində həyatımızın qorunması üçündür və bunu başqa yönlərə yönləndirmək, bunun altından hansısa bir qara niyyətlər çıxartmaq əlbəttə ki, mənə elə gəlir ki, heç kimə baş ucalığı gətirmir. Əlavəniz var idi. Təşəkkür edəm. Sadəcə sizə dəstək olaraq bir neçə əlavə etmək istərdim ki, ümumiyyətlə, biz bir neçə dəfə qeyd etdik ki, bu mübarizədə həmrəylik, birlik çox vacibdir. Mən nümunə kimi qeyd etmək istərdim ki, biz bəzən yaxşını göstərməyi istəyirik bəzi qrup, bəzi insanlar, bəzi qüvvələr bu yaxşını görmək istəmirlər. Mən bir neçə faktı qeyd etmək istərdim ki, Heydərli Fondunun könüllərdən ibarət böyük bir insan, böyük bir qrup hal-hazırda 24 saat ərzində gündəlik olaraq insanlara, ailələrə zəng vururlar. Sahə həkimlərinin bu dəqiqə bütün sahə həkimləri cəlb olunub ki, ailələrlə əlaqədə olsunlar. Yəni onlara təkcə tibbi deyil, hətta sosial yardım lazım olduğu halda onlara kömək etsinlər. Bütün görülən işlərdə, bu işlərdə məqsəd yalnız və yalnız bu həmrəyliyi, bu dəstəyi göstərməkdir. Mən eyni zamanda sevinirəm ki, həm müxtəlif partiyaların, həm də ki, bitərəf deputatların təmsil olunduğu bizim qanunverici platformamız Milli Məclisdə bu məsələ müzakirə olunarkən mən böyük bir həmrəylik gördüm. Lakin sosial şəbəkələrdə bəzən bu açıq danışıqlardan kənar bəzi qüvvələr əlbəttə sadəcə bu əks kampaniyadan məşğul olaraq insanlar arasında sadə çaşqınlıq yaradırlar. Yəni biz inanın ki, hər bir bu xəstəxanamızda risk altında hətta olan, xəstə olmayan, sadəcə risk altında olan insanlarla əlaqə saxlayırıq, onların qalma şəraiti, onlar üçün onlara göstərilən xidmət haqqında maraqlanırıq və mən bugünə qədər şəxsən həmin könüllərlə birlikdə heç bir problem görməmişəm. Və problem olduğu halda hər bir yerdə problem, biz onu həll etməyə çalışırıq. Lakin bəzən bu sosial şəbəkələrdə, hətta bir sıra əfsuslar olsun, siyasi işlə məşğul adamlar və yaxud tibb işçiləri tərəfindən məhz bu görülən işlərə kölgə salmaqdan ötürü müəyyən bir kampaniya aparılır. Bəli, bu da əsasən biz bu mübarizədə, bu həmin koronavirusla mübarizədə, yəni bir daha qeyd etmək istərdim ki, biz fond kimi bu dəqiqə böyük bir işləri görürük, tibbi ləvazimatları gətiririk. Biz bilirik ki, bu dəqiqə tibb məsələlərinin tibbi ləvazimatlarla, əlcəklər, maskalar təmin olması çox vacibdir. Biz bunu dayanmadan edirik. Yer gəlmişdir, ötən gün növbəti partiya gəlmiş. Bəli, bəli, və biz bu işi davam etdiririk. Böyük bir partiyanın biz gəlməsini gözləyirik. Biz gündəlik olaraq bu həmin o tibb məsələlərinin vəziyyətini qiymətləndirib, gündəlik olaraq danışırıq onlarla, bir qeyri-hökumət təşkilatı kimi. Və eyni zamanda həmin insanlarla olan təmasda olan əlaqələrimiz onu göstərir ki, biz doğrudan da dövlət qurumlarla birlikdə işləyirik. Lakin yenə də qeyd etmək istəyirəm, bu tibbi xidmətdən başqa insanların davranışı inanın ki, bəlkə də o tibbi xidmət qədər çox önəmlidir. Lakin əgər kənardan bu görülən işlərə kölgə salınırsa və insanlar arasında çaşqınlıq yaradılırsa, bu bilavasitə bizim hal-hazırda hətta qanunvericilik bazamızda təsdiq etdiyimiz bir sıra addımlarla əlbəttə bu hərəkətlər cəzalandırılmalıdır. Bəzən həmin o, mən yenə də bu müqayisəni aparam, heç bir ölkədə bu qədər dövlət başçısı və yaradılmış operativ qərargah səviyyəsində qərar, qaydalar təsdiq olunmayıb. Heç bir ölkədə Milli Məclis səviyyəsində bu cür müzakirələr və bu cür addımlar atılmayıb. Bunu elədi və operativ qanunun da dəyişikliyində biz çox söhbət aparırdıq. Burada məqsəd məhz o profilaktik tədbirləri həyata keçirməkdir. Heç kimi cəzalandırmaq deyil. Lakin bu tədbirlərdə mən əminəm ki, bizim ölkədə dövlət başımızın qarşımızda qoyduğu tapşırığı yerinə yetirməkdən ötürü həm bir deputat kimi, hər təmsil etdiyimiz qurumlar, eyni zamanda işlədiyimiz cəmiyyətlə birlikdə o lazımi olan o hüquqi tədbirlər həyata keçirilməlidir. Mən bunu həm insanlara şamil edirəm, həm bəzi qurumlara, həm də ki, eyni zamanda tibbi sahəsində çalışan bir sıra tibbi məsələlərində ki, bu qaydalara mütləq əməl olunmalıdır. O halda biz həm həmrəliyə nail ola biləcək və əminəm ki, bugün bizim göstərdiyimiz həm vaxt həcminə görə görülmüş işlər, həm digər ölkələrlə müqayisədə biz görülən işlər və əldə olmuş nəticələrdə ki, bizim uğurlarımız var, biz onu davam edəcəyik. Əslində,
təlaş, təşviş nə qədər təhlükəlidirsə, laqeydlik də ən az o qədər təhlükəlidir. Artıq verilişimizdə bir ənaniyə çevrilib. Mən istərdim siz də son olaraq tamaşaçılarımıza tövsiyələrinizi bildirəsiniz ki, bu məqamda hansı davranışlar etməlidir? Təşəkkür edirəm. Birinci növbədə təşvişə yol verməyin, emosiyalara yol verməyin, panikaya yol verməyin. Bütün bunlar sadəcə sizin deyil, həm də ailənizin də, uşaqlarınızın da deyək ki, gündəlik davranışlarına sirayət edir. Bu günlərdə maksimum hər biriniz ayıq olun, sayıq olun. Deyilən, danışılan hər sözə inanmayın. Bayaq biz qeyd elədik, həm Sultan müəllim dedi, həm mən dedim. Ümumiyyətlə, neçə gündür bütün sağlam mətbuat bu haqda yazır, danışır ki, lazımsız informasiyalara inanmağa ehtiyac yoxdur. Əgər informasiya almaq istəyirsinizsə, bununla bağlı dövlət deyək ki, kanalları var, saytları var və ən səhih, ən doğru məlumatı siz oradan ala bilərsiniz. Bu məlumatlara inanın, öz şəxsi gigiyenanızı qoruyun, sanitariyanızı qoruyun. Zaten bu elə şeylərdir ki, sanitariya, gigiyena əslində həyatımız boyu əməl etməli olduğumuz məqamlardır. Bu günlərdə bunu daha da çox artırın. Deyək ki, əlinizi tez-tez yuyun, spirtliyin, keyfinizi daha yüksək eləyin, əhval ruhiyyənizi daha yüksək eləyin və əmin olun, arxayın olun ki, inanın ki, bu bəla bizdən uzaq qalacaqdır. Bu, belə deyək ki, ümumiyyətlə tibdə, mən tibb işçisi deyiləm, amma bilirəm ki, tibdə xəstəliyin müalicə olunmasında və önlənməsində inam həddindən artıq əhəmiyyətli bir rol oynayır və inanın, əmin olun ki, dövlət sizdən daha yaxşı sizi düşünür. Mən bir kəlmə bunu demək istəyərdim. Buyurun. Şəhəli xanım, təşəkkür. Mən sizin bütün hər bir sözünüzdə qoşuluram, dəstəkləyirəm. Bir əlavə olaraq qeyd etmək istərdim ki, ümumiyyətlə, əhali bu məsələnin ciddiliyini unutmasınlar. Yəni, biz bu bayram günlərində çalışacaq ki, insanların əhval-ruhiyyəsi yaxşı olsun, inam olsun. Lakin yenə də ən böyük mesaj odur ki, bu məsələnin ciddiliyini unutmaq lazım deyil. Tibb işçiləri ilə təmasda olmaq, tibb işçilərinin indi bu dəqiqə belə bir söhbət gedir ki, yəni problemin oldu tibb işçisini müraciət eləmək, çünki lazımsız söhbətlər ki, sizə birdən izolyasiya. Yox, tibb işçilərinə, əgər səhhətinizdə problem varsa, tibb işçilərinə müraciət eləmək lazımdır. Çox düzgün, dünya praktikasına əsaslanan alqoritmlər hazırlanıb. Çox düzgün tibbi yanaşma var. Yəni, insanın səhhətində olan istənilən problemə bizim tibb işçiləri lazımı reaksiya verirlər. Yəni, bu siyasət davam edir. Və eyni zamanda bu operativ qərargahın, Səhiyyə Nazirliyinin, təbibin yaratdığı qaydalar heç də sənət xatirinə yaradılmır. Burada qeyd olunan hər bir söz dəfələrlə müzakirə olunur və eyni zamanda beynəlxalq təşkilatların təcrübəsinə əsaslanaraq hazırlanır. Ona görə qeyd olunan hər bir söz doğrudan da əməl olunmalıdır. Bu, kütləvi insanların yığışan yerlərdə təmasdan uzaq olmaqdır. Bu gigiyenik qaydalar ümumiyyətlə bizə hər zaman lazım olub. Bugün biz ona daha çox yanaşmalıyıq. Eyni zamanda bu uşaqlarımızın bəzi şənliklərdən uzaq olması bu çox vacibdir. İnsanların maksimum dərəcədə evlərində oturub sağlam həyat tərzi keçirməyi bu vacibdir. Yəni bu mən sadəcə o problemin ciddiliyini unutmamağa çağırıram ki, bu problem bugün var, problem çox ciddidir və biz bundan Yəni, bu vəziyyətin gərginləşməsinə hazır olmalıyıq və şükür Allaha, bizim dövlətimiz bu işləri görür, bizim səhiyyəmiz bunu görür və mən istərdim ki, əhali o ciddiliyi anlayaraq bizə kömək etsinlər ki, biz tibb işçilərinin gördüyü fədakar işi yüksək qiymətləndirərək, onlara inanaraq əlimizin altında olan bütün qaydalar, bütün tövsiyələr, bütün qanunlara əməl edərək səfərbər olaq, həmrəy olaq və əminəm ki, Şəhəli xanım dediyi kimi, bu bəla bizdən mütləq uzaq olacaq. İnşallah. Minnətdaram. Çox sağ olun, gəldiniz, suallarımızı cavablandırdınız. Çox sağ olun. Hörmətli tamaşaçılar, bununla da Xəzər Aktual verilişinin sonunda çatdıq. Növbəti verilişdə görüşmək ümidi ilə salamat qalın. Düzgün seçim. Hər zövqə uyğun. Elatus, bir Azərbaycan brendi.